Deyirəm bax belə səliqə səhmanlı məhəllədən kim ev almaq istəməz? Salam əziz Teleqrup izləyiciləri. Şuvalandadır qərə. Gəl gəl. Bax belə bir dənə 3 sot yarımın içində 160 kvadratlıq bir dənə sizin üçün 3 yataq otaqlı qəşəng ekonom villa çəkirəm ki, villa hər şeylə təmin olunub. Yəni demək istədiyim budur ki, bax pultla jalüz qapı var, əyiddə maşın park eləməyə yer, yaşıllıq, basen var. Bir də ki, maşallah bax belə veranda var. Lazım olar buranı şüşə ilə bağlayıb yayğıç mətbəxi kimi də istifadə eləyə bilərsiniz. Ətraflı video indi başlayır. Gəl villanı deyim, start 215 min manatdır. Yəni birinci və ikinci zənglərə böyük endirimimiz olacaq. Ətraflı video.